Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Saray qəsəbəsində 69 min manata 3 otaqlı ev çıxdı satışa. Bax, bu gördüyünüz bu gözəl, yaraşıqlı ev. Yerləşdiyi ərazidə Saray qəsəbəsində Gəncə təndiri var. Məşhur yerdə oranı hamı tanıyır. Gəncə təndirindən sağa dönürsünüz, Masazırdan gələndə. Sumqayıtdan gələndə Gəncə təndirindən sola dönürsünüz. Düz elə gəlib çıxırsınız bu evə. İndi mən də axşam vaxtı gəlmişəm, bunu çəkim, tez paylaşım sizə deyim. Çox yarlı, yaraşıqlı bir evdir. Evin arxasında da yeri var, bunu göstərəcəm. Bütün hasar, evin özü, hamısı bax belə tarsovka emusiyadır. Zəhmət olmasa göstərin. Bax belə, hamısı tarsovka emusiyadır. Biraz zəhmət olmasa arxaya çəkin, ümumi həyət də düşsün. Görsünüz nə boyda həyəti var, bax. Mən də arxaya çəkirəm, həyəti tam görəsiniz. Çox geniş, böyük, səliqə sahmanlı həyəti var. 69 mindən mütləq endirim olunacaq. Hasarın qırağında da belə ağac xüsusi yerləri var. Mərkəzi kanalizasiyası var. Bu da trapıdır, bax görürsünüz. Trapını da göstərirəm. Deməli, bir də izah edirəm. Kupçalı evdir, paket kupçalı ev. Evin də kupçası var, torpağın da kupçası var. Qaz, su, işıq, sayğacları var, kanalizasiyasındakı mərkəzidir. Davam eləyək. Davam eləyək. Bax, burada belə bir padvalı var. Padvalı bir dənə zəhmət buradan göstərək. İşıq da çəkilib içərisində hazırdır. Bax, tam dəqiqliyi ilə görə bilirsiniz. Baxın, qupquru ərazidir. Sonra, nə izah eləmək? Pəncərələri bir dənə arxadan zəhmət çəkin. Pəncərələri böyük pəncərələr. Görürsünüz, sağda, solda pəncərəsi də var. Buradan da pilləkənlə qalxırıq evin içərisinə. 1, 2, 3, 4, 5, yəqin tam etmən bir yerdə 6 da kürsülüdür. Bax, bura yaxınlaşağı zəhmət olmasa. Bax, gəlin bura. Evin koridorudur bu. Bax, görürsünüz, belə dekorunu qəşəng dekor düzəldiblər koridora. Kondisionerin yerini qoyublar. Bu gördüyünüz koridor, mətbəx, hamam tualet, hamısı istipoldur. Yəni, burada gördüyünüz, yeri bir dənə zəhmət olmasa göstərir. Bax, bu keramika gördüyünüz ərazilər, hamısı istipoldur. 3 otaqlı evdir, 69 min manatadır. Gəncə təndirindən Masazırdan gələndə sağa dönürsünüz, Sumqayıtdan gələndə sola dönürsünüz. Bu da qonaq otağı, yəni zalı. Görürsünüz, bax, geniş belə səliqəli qonaq otağı var. Baxın, bura qədər çəkildir ki, görəsiniz. Buranı göstərir. Bax, burada TV-stentin yeridir. İşıqları var, antenancanın yeri. Hamısı burada hazır vəziyyətlər. Buradan pəncərədən bir dənə baxaq, o həyətimizi bir də görək. Bax, setkası nə qədər qoyulub. Düşür həyət. Biraz yaxınlaşın. Bax belə, bu həyətin hamısını göstərdim ki, sizə tam görəsiniz. Belə, bu qonaq otağıdır. Paket kupçalı evdir, qaz, su, işıq, sayğaclarının hamısı var, kanalizasiyasındakı mərkəzidir. Qonaq otağından sonra burada böyük bir yataq otağı var. Baxın, görürsünüz, bax belə bir yataq otağıdır. Sonra burada, nəyi göstərmək istəyirəm? Burada da bir yataq otağıdır. Bax, burada da bir yataq. Görürsünüz, bütün otaqlar genişdir. Ən maraqlısı, bax bunu demək istəyirdim sizə. Bir dənə bura yaxınlaşaq. Bax, görürsünüz, burada nə qədər ərazisi var. Böyük bir yeri var. Baxın, kombinin yerini bura qoyub, qazı nə qədər çəkilib hazırdır. Buradan da əraziyə baxın. Görürsünüz, evin arxasındadır bu yer. Bax, bax, buradan dururam, belə görəsiniz. Bir dənə də buradan o tərəfi çəkək. Oradan da durun, buranı çəkək. Evin arxasındadır bu ərazi. Burada, yəni, stol qoyub oturmaq da olar. İstəsiniz naveşdə düzəldə bilərsiniz burada. Hər şəraiti eləmək buradan mümkündür. Davam eləyək. Bu evin arxasında, evin həyətin qabağında da yer var, evin arxasında da yer var. Demək, otağın birindən həyətə yol var. Onu izah eləmək istəyirdim sizə. Sonra qaldı, sanitar qovşağı da göstərək. Burada sanitar qovşağı. Görürsünüz, bu da sanitar qovşağıdır. Bax, hamısı hazır vəziyyətdədir. Şuşurkanın yerinə qədər qurulub hazırdır. Burada istipoldur. Hamam, tualet, mətbəx, koridor istipoldur. Bu da mətbəximiz. Bu da mətbəxidir, baxın. Görürsünüz, mebel arası keramika vurulub, bütün nöqtələrinə qoyulub. Bax, qaza qədər çəkilib hazırdır. Qazına qədər çəkilib hazırdır, aspiratorun yerinə qədər qoyulub, kanalizasiyanın yeri zaten, hər bir şey hazırdır. Bu da mətbəxdən olan görüntü. Bu da mətbəxdən həyətə baxın. Bax, görürsünüz, bu da mətbəxdən olan görüntü. Bax, belə. Demək, bir də izah edirəm, zəhmətimizi yaxınlaşın. Bir də izah edirəm, Saray qəsəbəsində. Bura gəlin. Saray qəsəbəsində Gəncə təndirindən dönəndən sonra nə bilim, yəqin 400 metr, 450 metr belə məsələ, onlarda məsəfə. 400-500 metr arası deyək, laf belə. Paket kupçalı evdir. Evin də kupçası var, torpağında kupçası var. Qaz, su, işıq, kanalizasiyası da mərkəzidir. Ondan sonra 69 min manatı da evin qiymətidir. Amma 69 min manata, yəni başlanğıc qiymətdir. Siz inşallah gəlib bura baxandan sonra ev sahibi çox belə yaxşı, super endirim eləyəcək ki, siz də bunu götürə biləsiniz. Allah Allah'ın da satana da xeyir versin. Sağ olun.